Onlar torpağın müqəddəsliyini hiss edib yolunda canından keçməyə hazır idilər. 44 günlük vətən müharibəsi bunu göstərdi. Yevlaqdan olan qəhrəmanlar Elgün Kərimov və İntiqam İsmailov da göstərdi ki, hər şeydən öncə vətən gəlir. Döyüşlərdə mənfur düşmənə ağır zərbə vuran igidlərimiz ən uca məqama, şəhidlik zirvəsinə yüksəldi. Mən sizləri ayrı-ayrılıqda çox istəyirəm. Başda qardaşım olmaqla. Siz mənim canlarımsınız. İnşallah şəhid olanda bu mesaj əlinizə keçəndə oxuyarsınız. Əgər ölsəm, məni bağışlayın. Bağışlayın ki, sizi mənsiz qoydum. Bilirəm, çətin bir şeydir. Amma belə olmalıdır. Allah sizə yar olsun. Haqqınızı halal edin. Vətən sağ olsun. Ölümündən bir gün əvvəl yazmışdı bu məktubu 21 yaşlı Elgün Kərimov. Elgün vətən müharibəsi başlamazdan bir ay əvvəl müddətdən artıq xidmət edən hərbi qulluqçu kimi ordu sıralarına qoşulur. Vətən müharibəsinin başladığı ilk gündən də düşmənə qarşı vuruşur. Elgün çox ürəkli idi, həddindən artıq ürəkli idi. Yəni, gözündə qorxu deyilən bir şey yox idi o insanda. Gözümün qabağında gedirdi, özdəki can atırdı ki, qabaqda geçsin. 21 gün döyüşdə oldu. Ən ağır keçidlərdə iştirak elədi, ən ağır keçidləri yardı. Murovda, Talış, Suqovuşan və Ağdərə istiqamətində gedən döyüşlərdə aktiv iştirak edir. Döyüş yoldaşlarının dediklərinə görə, Elgün 40-a yaxın uğurlu əməliyyatda iştirak edib. Hətta əməliyyatlardan birində qeyri-bərabər döyüşdə düşmənin 60-a yaxın canlı qüvvəsini məhv edərək döyüş yoldaşlarını mühasirədən çıxarır. Döyüşlərin birində yaralansa da, yenidən döyüş yoldaşlarının yanına qayıdır. Mən onu hətta burada yalvardım ki, bala, getmə, qəlpə yaran var. Deyil, nədən sənətə? Mən döyüş yoldaşlarım orada döyüşə və səni məzdən gedəm, mən burada duran baxa. O bizə yaraşan işdir. Onu 3 gün qospitala yazmışdılar. O qospitalda yatmadı. Çıxdı, getdi, deyirəm, döyüş yoldaşlarım orada dardadır. Elgün Kərimov oktyabrın 16-sında Suqovuşan Ağdərə istiqamətində yeni yüksəkliklərin azad olunması uğrunda gedən döyüşlərin birində şəhidlik zirvəsinə yüksəlir. Ölümündən sonra ölkə başçısı tərəfindən vətən uğrunda medalı ilə təltif olunur. Qalan oldunuz, unutmaq olar sizi şəhidlər. Valideynlərimə deyin arxamca ağlamasınlar. Kəlmə-i şəhadətini oxuduqdan sonra şəhidlər ölməz, vətən bölünməz deyərək əbədi gözlərini yumur 24 yaşlı İntiqam İsmailov. Müddətdən artıq xidmət edən hərbi qulluqçu iyul ayında Tovuz döyüşlərində də iştirak edib. Kəşfiyyatçı olan İntiqam sentyabrın 27-sində vətən müharibəsi başladığı ilk gündən döyüşlərdə iştirak edib. Mən telefonu bağlayıram deyir. Dedim, mən sonradan öləcəyəm, deyir, hər döyüşə gəlirsə bu telefon bağlayırmış. Dedim, mən özüm sağa həftədə bir dəfə zəng eləyəcəm. Sonradan deyirlər ki, onlar gedir döyüşə, həftədə bir dəfə aşağı düşəndə onlar telefonu açıb evə zəng eləyirlər. Çox güldük, mərdik. Həmişə onunla fəxr eləyirdim. Uşaq vaxtı düzdü, bəzən biraz dava eləyərkən, yəni kənar şəxslərlə. Yəni, həmişə o mənim yerimə dalaşırdı. Mənə də demişdi ki, hərbidən söhbət eləməm, mən də heç vaxt hərbidən söhbət eləmirdim onunla. İntiqam İsmailov 44 günlük müharibənin 43 günündə iştirak edib. 10 noyabrın 8-də Şuşada hərbi əməliyyatda olarkən yaxınlığına mərmi düşməsi nəticəsində yaralanıb. Təqribən 30 dəqiqə sağ qala bilib və sonra şəhadətə qovuşub, şəhidlik zirvəsinə yüksəlib. Ölümündən sonra İntiqam İsmailov Şuşanın azad olunmasına görə medalı ilə təltif olunub. Bugün şəhidlərimizin ruhu şaddır. Onların nigaran ruhları səmamızdan yurdumuza boylanaraq gözün aydın vətən deyir. Kərəm Ələsgərov, Vicay Cahangirli, Aytən Qurbanova, ATV Xəbər.